Amerika Birleşmiş Ştatları son anda İsrail'i İran'a sarsıdıcı eşsiz zərbələr endirməkdən çəkindirdi. Təsadüfü deyil. Çox böyük ihtimalla Amerika aprelin birində İsrail'in Dəməşqədə İran konsulluğuna raket zərbələri vurmasından da xəbərdar olub. Beləliklə, ikili oyun gedir. Amerika əvvəlcə İsrail'i İran'a müəyyən zərbələr vurmağa həvəsləndirir və bununla İran'ı indiki kimi cavab zərbələrlə təhrik edir. Son anda isə İsraili ağır əşsiz zərbələrdən çəkindirir. Aydın sxem üzrə proses gedir. Məncə bu, Amerika və İranın arasındakı mənafi uzlaşmasının olduğuna dair bir sübut sayıla bilər. Bu fikirlər Baş Xəbər Media Qrupunun rəhbəri politoloq Aydın Quliyevin öz Facebook səhifəsində paylaşdığı statusunda yer alıb. Aydın Quliyev daha sonra yazır. Təhlillər göstərir ki, Ukraynada Rusiya-NATO müharibəsinin davam etdiyi bir müddətdə yaxın şərqdə Amerika və İran bir-birinə çox lazım olacaqlar, daha doğrusu bir-birinə gərəkli kimi baxacaqlar. Amerika Birləşmiş Ştatları bu iki regional dejavanın İran və İsrailin barışmaz düşmənçilik şəraitində hələ bir müddət mövcud olaraq yaşaması da maraqlıdır. Amerika onların nə barışmasını, nə də açıq müharibə meydanında üz-üzə gəlmələrini hələ istəmir. Çünki üz-üzə gəlib ikisi də məhv olacaq. Bu, Amerika Birləşmiş Ştatlarına lazımdırmı? Xeyr. Əksinə regionda İranın İsrailə qarşı, İsrailin isə İrana qarşı zəncir gəmirə düşmənlər kimi qalması ona sərf edir. Bu taktika ilə ikisini də İranı və İsraili təhdid altında saxlaya bilir. İslam inqilabına qədərki dövrdə İsrail Amerika Birləşmiş Ştatlarının əlində ərəb müsəlman dünyasına qarşı çəkindirici alət idi. Amerika Birləşmiş Ştatları bu yolla həm İsraili, həm də ərəb ölkələrini əldə saxlaya bilirdi. Lakin bu taktika sona dək uğurlu ola bilməzdi. Axı bu vəziyyətdə İsrail Amerika Birləşmiş Ştatlarının dəstəyi ilə hədsiz dərəcədə güclənərək hətta Amerikanın özü üçün də bəzi məqamlarda idarə olunmaz qüvvə halına gələ bilərdi. İsrailin belə qüvvəyə çevrilməməsi üçün onun qarşısında əksi balans yaradan qüvvə çıxarılmalı idi. İran belə bir qüvvə rolunda Amerika Birləşmiş Ştatlarının dadına getdi. Hələlik yaxın şərqdə İran və İsrail bir-birini həm təhdid edir, həm də bir-birini neytrallaşdırır. Amerika Birləşmiş Ştatlarına isə tam bu lazımdır. 1 aprel və 14 aprel olaylarından sonra İran və İsrail bir-biri ilə bir müddət qismən təmkinli davranacaqlar. Çünki Amerika Birləşmiş Ştatları ikisinin də iynəsini vurdu. İsrail Amerika Birləşmiş Ştatlarının yaxın müttəfiqi, İran isə onun mənafi ortağıdır.